Oruç sizə vacib edildi ki, bəlkə təqvallardan olasınız. Yəni, bitişəsiz Allaha, Allah üçün yaşayasınız, bəzənəsiniz, keyf eləyəsiniz. İnsanın insanlığı bundadır. Və insan nə qədər özü ilə mübarizə aparırsa, bir o qədər kitabdan, Ramazan ayından, hər şeydən, özündən, həyatından bəhrəsi daha çox olur. Ramazan ayı bitəndə kim daha çox özünə yox dedisə, o daha çox faydalanacaq. O daha çox faydalanacaq. İnsanın elmindən aldığı fayda təqvası inandı. Çox kitab oxumaqla adam alim olmur. Kitab oxuyub təqvaya riayət eləməklə az elmdən çox fayda götürür insan. Bərəkətli olur. Elm özü üstünlük meyarında. Həl yəstəvilləzinə yə'ləmunə vəlləzinə la yə'ləmun. Bilənlərlə bilməyənlər eynidirmi? Elm üstünlük meyarıdır. Amma elm təklikdə dəyər deyil. Elmin yanında təqva olmasa, elmi aparat oyana. Elmi aparat oyana. Təqvasız alimin dinə vurduğu ziyanı heç kəs vurmayıb. Təqvasız alim Allah yolunun səddidir. Allah Davud Peyğəmbərə vəh nazil eləyir. Sözümü çox uzatmayacağım. 5 dəqiqə inşallah bitirirəm. Buyurur ki, ya Davud, la təcəl beyni və beyni ibadi alimən məftunən biddunya. Buyurur ki, ey Davud, mənimlə bəndələrimin arasında dünyapərəst alim qərar vermə. Mənimlə bəndələrimin arasında dünyapərəst, təqvasız alim qərar vermə ki, yolun səddinə çevrilir, yolun daşına çevrilir, sədd yaradır yolun qarşısında. İmam Sadiq ə.səlam buyurur ki, Ulaikə əzərru alə zuafa şiətina min ceyşi Yezid ibn Muaviyyə. Buyurur ki, təqvasız adam, alimin, bizim əhl-i beytin tərəfdarlarına, zəif tərəfdarlarına vurduğu ziyan Yezid ibn Muaviyyənin qoşununun vurduğu ziyandan artıqdır. Yeziddən çox ziyan vurur təqvasız alimlər. Ona görə elmi olub, təqvası olmayan insan Quranda buyurur ki, əzəlləhullah alə ilmin, bəzilərini elm azdırır. Elm azdırır. Bu cümə surəsində ki yazılıb arxada da görürsünüz, elmsiz alimi nə şəkildə ifadə edir? Kəməsəlil himar yəhmilu əsfara. Kitabla yüklənmiş uzun qulaq kimidir. Uzun qulağa kitab yükləsən, fayda götürər ondan. Təqvasız alim belədir. Uzun qulağın elə bil çiyninə kitab yükləmirsən. Bu təhqir deyil, bəzlədiyi Quranda Allah təhqir deyil bu. Bu, onun həqiqətini başa salır. Olanını deyir. Bu kimsə təhqir etmək deyil. Onu bəyan edir ki, kitabla yüklənmiş uzun qulaq necə kitabdan fayda götürmür. Onun da misalı eyninlə elə misaldır. Həmən misaldır. Amma təqvalı alim xalqın içində hidayət çırağıdır. Vücudu başdan ayağa bərəkətdir. Dünən axşam bir alimin həyatından oxudum. Ürəyim sizə deyilə, bugün bunu sizə danışım burada. Təqvalı alimdir. Onun barəsində əvvəllər də oxumuşdum, amma bu heç hadisələri görməmişdim. Bir şəxs vasitə oldu ki, onu mən gördüm, oxudum. Hacı Şeyx Qulam Rıza Fəqih Yəzdi adında alimdir. Deyir ki, bunu sadəcə bir, necə deyim sizə, bir təşviq üçün bu hadisələr, alimlərin həyatından bəzən danışanda insanda təsir göstərir, onun üçün sizə danışıram. Deyir, 3 dəfə evini satdı, 3 dəfə. Bütün evin pulunu fəqirlərə payladı. 3 dəfə necə oldu? Bir dəfə satdı, payladı, zəngin adamlardan biri yenidən aldı, verdi ona. Yenə satdı, payladı, yenə. Üçüncü dəfəsində deyir, evini oğlunun adına aldılar ki, da sata bilməsin. Ki, bir tərdə qabağını alsınlar, satanməsin. Baxırsan, görürsən ki, təqva nəticəsində Allah üçün xalqa xidmət etməkdə ad çıxardım. Əlinə gələndir vücuhat, xüms, zəkat ki, özünün də haqqı var da, ruhaninin xümsdən haqqı var. Amma deyir, bir manat özünə xərcləməzdi. Bir manat da, bir qəpiyi də özünə xərcləməzdi. Deyir, gedərdi xütbələrə, çıxış eləyərdi, moizə eləyərdi,
mucize eləyənlərə də bəzən görürsən bəzi yerlərdə bizdən uzaq. Bəzi yerlərdə konvertdə görürsən pul verirlər. Məsələn 10 gün minbərə gedir Məhərrəm ayında, bir ay Ramazan ayında müəyyən məbləğ cemaat yardım göstərir. Ümumilikdə mən bunu rahat deyə bilirəm, çünki mən heç vaxt minbərə gedib kimdən sənəsə almamışam. Ümumilikdə yaxşı bir adətdir, çünki ruhani xalqın vasitəsilə güzaranı təmin olunsa, xalqın da sözünü deyər. Bu çox önəmli bir məsələdir. Ona görə də Allah xalqın boynuna vəzifə qoyub ki, onun yolunda hidayət işiyle məşğul olan insanlara kömək eləsin. Buna da deyir, məsələn, bir ay danışıb, konvertdə pul veriblər. Açmamış deyir, baxmamış nə var? Biri gəlib nəsə istəyərmiş, verərmiş ona. Bəlkə çox böyük məbləğdir. Hətta bir dəfə olub ki, biri ona pul verib, yəqin ki, çox pul olub. Deyir, elə onun yanında biri gəldi məsələdə, kömək istədi, ona verəndə, o verən dedi ki, sonrasında bir asbaq nə var içində? Dedi ki, nə vermisənsə Allah yazıb. Allah qeyd edib, narahat olma. Mənə də lazım deyil. Nə vermisən, Allah üçün vermisən. Yəni, ola bilər ki, böyük bir məbləğ də olsa, belə bir şəkildə idi, həyatı belə idi. Deyirlər ki, müharibə zamanı idi, şəhərdə yaşayan yahudilərə, zərdüş dinində olanlara kömək edirdi. O öləndə deyir, matəmə qərq olmuşdular. Başqa dindən olan insanlar, o dünyasını dəyişəndə belə idi. Bunun üçün danışdım ki, bir gün deyir, 7 gün şəhərdə yağış yağır, su yuyur aparır evləri, bərbat vəziyyətdə o vaxt evlər vəziyyətdə olub, deyir, cəmat qalıb küçələrdə, fəsadlar törədib bu sel gəlib filan, deyir, gecə gördü, çıxdı küçəyə, deyir, əmmaməsini də başından çıxartdı, əlinə deyir, Allahın dərgahına qaldırdı, deyir, ilahi, bu şəhərdə cəmat ticarətlə, ibadətlə, sənə itayətlə məşğuldur. Bu şəhərdə günahkar görmürəm, yoxdur. Bu şəhərdə bir günahkar var ki, o da Qulam Rızadır, yəni mənəm. Mənim günahıma görə cəza verirsənsə, məni bağışla. Məni bağışla ki, mənə görə bu cəmaat əziyyət çəkməsin. Deyir, dua eləmişdi ki, bir qısa müddət sonra yağış kəsdi. Duanın mənası bu deyil ki, hə, doğrudan da elə günahkar buymuş buna görə. Yəni, bir təqvalı alim ki, şəhərdə insanlara xidmət eləyir və cəmaata bu qədər hüsnüzənlə yanaşır ki, bu şəhərdə günahkar yoxdur. Hamı ibadətdə, itayətdə günah eləmişəmsə, mən eləmişəm. Allahın duasından xoşu gəlir, bir şəhərə nicat verir. Başqa alim deyir ki, bu şəhərdə bənnalıqdan, hambalıqdan tutmuş, müştəhidiyyəcən eləyirdi. O deyir ki, ömrümün sonuna bir saat də qalsa, ömrümü insanlara xidmətdə keçirərdim. Ömrümün axır saatına qədər. Ömrümü insanlara xidmətdə keçirərdim. Təqvalı alim bax belədir. Bir ölkəyə bəzən nicat verir valla. Bir şəhərə nicat verir. İndiki şəraitdə bəlili bir ölkəyə də nicat verər. Çünki faydalanma imkanları indiki zamanda çoxdur. Təqva zəxir eləyək bu ayda, mübarək Ramazan ayında. Təqvaya riayət eləyək. Təqvanın da mərtəbələri var, təqvanın ibtidai mərhələsi günahdan çəkinməkdir, təqvanın daha yüksək mərhələsi cəhənnəm odundan qaçmaqdır. Çünki ola bilər insan günahdan çəkinir, amma imtihan vaxtında günaha düşə bilər. Ona görə deyir, ümumi dua elə ki, mən nəinki günah eləmiyim. Bəlkə bugün məsələn mən küçədə bir cavan oğlan gedir, naməhrəmə baxmır. Amma xəlvətdə olsa necə olar? Orada da günahdan çəkinə bilər, yoxsa yox məsələn. Ona görə deyirlər, qina əzabənlar. Qina, qi sözü və təqva eyni sözdür. Qina əzabənlar, yəni biz cəhənnəmdən qoru. Təqva da elə qorunmaq deməkdir. İnsan özünü qoruması, insanın özünə diqqət eləməsi çox önəmlidir və indidən başlayaq və mübarək Ramazan ayında çox ehtiyat əhli olaq. Bir ay ehtiyat əhli olaq, lazım olmayan sözləri danışmayaq, ehtiyatlı olaq. Şübhəli sözlər var ki, başqa aylarda bəlkə rahat danışırıqsa, bu ayda o şübhəli sözlərdən də çəkinək ki, şirin olsun bu ay, bərəkətli olsun, faydamız da artıq olsun. Saylı günlər qalır mübarək Ramazan ayına. Allahdan istəyirəm, Allah bu ayın feyzindən bizi məhrum eləməsin inşallah. Allah o günə qədər canımızı hamımızın sağ eləsin, oruç tutmağı bizə qismət eləsin. Oruç tutduğumuz günlərdə də bu xütbələri dinləməyi, bu məsciddərdə ibadətlər zamanı, məsciddərdə hazır olmağı bizə nəsib eləsin inşallah.
Allahümme inna nes'aluke ve ned'uk bismikel azimil a'zam ala azzil ecellil ekrem ve bil Hüseyni ya Allah, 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 ya Allah. İlahi ellerimizi naumid qaytarma. Amin diyen dilleri lal öldürme. Bağışlamamış bizi bu dünyadan aparma. Biz bu ayın kalan günlerinin feyzinden, mübarek Ramazan ayının feyzinden bir nesip eleme. Ramazan ayının her gününde oruç tutmağı bize nesip ele. Eğer oruç tutmamakta üzürlüyse, oruç tutanların sevabına bizi nail ele. İltiması dua eleyenler, bizden dua xayiş eleyenlerin hamısının hazretlerini reva ele. Bizi mübarek Ramazan ayının bağışlananlarından karar ver. Gelen günlerimizi keçen günlerimizden xeyir elə. Ömrümüzün axırına can bizə halal minnətsiz ruzu mərhəmət elə. Bizi bundan artıq bir-birimizə mehriban elə. Dünyanın her yerinden nahaq qan tökənləri zəlil elə. Dünyanın her yerinde